Ne var orada? Dostum bozbaş var burada. Korkun. Bir tane çift dedi. Babadum dum rabadabadum. Azık mı adam senin? Ağda yok ne azık. Parta parta. Azerbaycan'dan kırağa düş taşağı özüm oynayayım. Kitara. Kitara. Tamamıyla doğrudur. Fantan. Fantan. Ben. Ben. Kaçtır dala. DJ Amalov'a teşekkürlerimizi bildiririk. DJ Amalov. Teşekkürler DJ Amalov. Akşamınız seyir olsun değerli bölümet tamaşaçılar. Her birinizi menazel akşam. Akşamın oyununda ATV'de oyuncularla beraber salamlayıram. Bəli. Bugün herkes evde kalmalıdır. Bu herkes için vacib bir amildir. Çünkü evde kalmakla biz hem özümüzü, hem de yakınlarımızı her hansı bir hastalıktan koruyabiliriz. Ama sizin evde kalmağınız bizi vadar edir ki, biz sizin için verilişler hazırlayaq. Çünkü evde kaldıqda darıxmayasınız diye biz elimizden geleni edirik. Ama bu verilişleri çektiğimiz zaman koyulmuş bütün kaydalara da biz sənət adamları riayet edirik. Ve inanın ki, hemen veriliş bitirdikdən sonra da her birimiz yenə də öz evimizə gedib elə evdə də qalacağıq. Bugün də həmin sənətçi dostlarımızla bərabər bura toplaşdıq ki, siz evdə qaldığınız müddətcə çölə çıxmaq istəyindən uzaqlaşasınız. Yəni sizin başınız qatılsın ki, siz çölə çıxmaq istəməyəsiniz. Ona görə də biz televiziya işçiləri sizin qarşınızdayıq və sizə xidmət göstərməkdə davam edirik. Və əlbəttə ki, bu işdə mənə kömək edən sənətçi dostlarım da buradadır. Və bütün qaydalara biz riayət etməyə çalışmışıq. Artıq aramızda olan məsafə də 1 metrdən artıqdır. Əllərimizdə əlcək və bütün higiyenik qoruyacaq üsullardan da istifadə edirik. Və bir daha da bunu yerinə yetiririk ki, heç birimizi hər hansı bir xəstəliklə yoluxdurmayaq. Buyurun, icra edirəm. Buyurun, buyurun. Və oyun əsnasında hər dəqiqə, hər an oyun əsnasında da gördüyünüz kimi digər higiyenik üsullardan da biz istifadə edərək verilişimizi bax bu şəkildə sizə təqdim edəcəyik. Bəli, dəyərli dostlarımız və biz bugün yenə yarışacağıq. Amma narahat olmayın, siz çox əziyyətə salmadan bu yarışma həyata keçiriləcəkdir. Amma bilmək istəyirəm ki, komandanın adları nə olacaq? Buyursun, nəsə xanımlar belə oturub, kişilər belə oturub. Bugün deyəsən elə yarışma da xanımlar kişilərə qarşı vuruşacaqlar, yarışacaqlar və kişilər görək nəyə gəlir. Müğənnilər və aktrisalar. Çox maraqlıdır. Mən də ki, həm müğənni, həm də aktyor. Və indi isə dəyərli dostlarımız, komandanın adı nə olacaq, hörmətli xanımlar? Feministka komandası. Yox, art komandası olacaq. Art. Bəli. Yəni evdə oturub artırmışsınız artıq. Çox gözəl. Siz də az olarsınız. Evdə oturub azalsınız. Müzik. Belə ilə art və müzik komandası bugün yarışacaq. Və təbii ki, hansı oyunlar, hansı yarışmalar olacaq? Veriliş əsnasında siz bunu biləcəksiniz. Elə hazırıqsa, mən güm edirəm ki, sizi tanış edə bilərəm. Düzdür, sizi çox yaxşı tanıyırlar. Amma yenə də mən istəyirəm ki, sizin adlarınızı çəkin. Belə ilə xanımların komandası, art komandasında deməli, bizim dəyərli Nigar xanım Babayeva, Bakı Bələdiyyə Teatrı, sonra Rada Nəsirova, Mir Akademik Dram Teatrı və Günay Qədiməliyeva aktrisamızı salamlayırıq. Və eyni zamanda bugün burada bizim müğənnilərimiz var, düzdür. Ad çəkilmək, bilmək, uyğun oturumuz yoxsa yox, baxın mı? Yox, yəni sizə də bir bazı dəyişiklik var. Amma mən deyəcəm, hər kəs biləcək. Kamil Cəfərov, bizim dəyərli müğənnimiz, Fərid Quliyev, təşəkkürlər və Vaqif Şəxəliyev. Çox gözəl. İndi isə, dəyərli dostlarımız, biz yarışmaya hazırıq. Birinci tur nə olacaq bilmirəm, amma özünüzü qoruyun. Çox təhlükəli bir tur olacaq. Yəqin ki, daha çox bugün biz söz üzərindən yarışma edəcəyik, nəinki hərəkət üzərindən. Elə isə, həmən birinci turumuz alqışlarla başlasın.
Alkışlar rica edirəm. Təbii ki, özümüz alqışlayırıq. Dəyərli dostlar, dəyərli tamaşaçılarımız. Birinci yarışmamızda, birinci turda himcim olacaq. Necə ki, bugün himcimdən istifadə edən, etməyən insan yoxdur. Hamı himcimdən istifadə edir ki, digərləri başa düşməsin ki, nə məsələdir burada. Bəli. Və birinci yarışa kimlər başlayır? Bəlkə xanımlarla başlayaq. Mən görəm ki, yol verək xanımlara. Demək istəməzdim, zəif, yox, qətiyyət, qətiyyət. Zərif, zərif. Zərif, bəli, xanım. Zərif nə idi? Bu başqa bir zərif xanımlara. Deməli, himcim xanımların ən çox işlətdiyi. Hətta kişilərdən daha çox xanımlar işlədir himcimi. Çünki bir yerə qonaq getdiyi də həmən 2 dəqiqə içində göz qarşına göstərir ki, əyindəki paltar falan yox. Bəli. Deməli, belə. Gəlin bura. Bəli. Kapitan dövsüz, kapitan kimi. Bəli. Deməli, məsələ belədir ki, buradan göstərdiyim sözü başa salırsan. Himcimlə. Kim tapdı, o gəlir. Hər tapılan söz bir xaldır. Beləliklə... Tapılmasa dəyişmək olar sözü? Bilmədikdə biz sözü dəyişirik ki, pas deyərək. Pas kəlməsi deyəcəksiniz və pas kəlməsi ilə biz sözü dəyişəcəyik. Beləliklə, vaxt getdi. Milçək, ağcıqanət, mürəbbə, nə? Arı. Arı, ha. Bal. Bal. Bax, tamamdır. Bravo, almışlar. Beləliklə, xanımlar oynadılar və ən maraqlısı ayını tapmaq idi. Yəni, imkan vermədiyini göstərsin. Panda da ola bilərdi, amma nə yaxşı ayı idi. Bəxtə, bəxtə. Deməli, o həyatda çox ayıya rast gəlir. Mən başqa cür də ayını göstərərdim, amma... Bu, rahat var. Gəlin, göstərin. Çox sağ olun. Göstərin. Necə, yəni göstərməsi mümkün olmayan bir şeydir? Yox, yəni göstərməsi mümkündür. Həm də göstərin də, nə var ki burada? Göstərin, başqa cür ayını necə göstərmək olar? Kəsələfə. Hə, o bayanada. Çox gözəl, çox. Amma qorxdum, başqa cür göstərərdim. Yəni, kimisə yiyən yerdə göstərdim. Elə bildim, elə göstərmək qorxdum, çəkin. Beləliklə, alqışlar xanımlara. İdisə, hörmətli kişilər. Maxtınız, mutunuz quruyub qalıb ki, biz nətər oynayacaq. Narahat olmayın, mən sizə inanıram, bilirəm ki, siz heç də geri qalanlara oxşamırsınız. Elə isə indisə bu yarışmada müzik komandası yarışacaq. Alqışlar müzik komandasına. Diqqət, belə ilə sizə ayrılan 90 saniyə getdi.
Vaxt tamamdır. Əslində moda, əslində çox maraqlı sudur ki. Bizə çox çatın düşmüşdü açığı. Vallahi indi kişilər onsuz gömür boyu əzab əziyyətdədirlər. Dahi sözünü necə izah edeyim? İki dənə bu sözlə kişiləri yıxdız yerə. Dahi, dahi, dahi. Nağı və dahi. Oy da. Ya çox çətin idi. Elə bunun özünü gözləyib tapmaq üçün dahi olmaq lazım. Narı nəcə belə geç tapdı? Eybi yox, eybi yox. Belə ilə indi isə birinci turda xanımlar. Art komandası 11 söz, 11 xal. Müzik komandası 6 söz, 6 xal. Eybi yox, ruhdan düşmürük. Eybi yox, ruhdan düşmürük. Növbəti ikinci turda nə baş verəcəyini bilmək istəyirsinizsə, DJ Amalova qulaq asın. Bəli, dəyərli dostlarımız, biz ikinci turdayıq və ikinci turda ikinci turdan başlamaqdan öncə bir daha bu infeksiya işlərini həyata keçirək. Bəli. Və indi isə, dəyərli dostlarımız, burada nə baş verəcək? Bu iki, gördüyünüz kimi, zərfin içərisində ya dırdır, ya zırzır, ya bırbır, bu cür hecalar var. Və seçəcəyik, hansını istəyirsinizsə, mən göstərdiyim mahnıları, sözlər, mahnının adı var. O mahnını o şəkildə oxuyacaq. Məsələn, tutaq ki, yazdım, bağa girdim üzümə, burada da çıxıb bır-bır. Və mən onu öz komandamı oxuyacaq. Bır-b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 ır
Bəli. Buyur buralamağa. O bizliydi. Bəli. Sən narahat olma, xanımlar da o işdə geri qalmır. Amma sizdən başlayırıq. Gəlin zərfin birini seçin. Dur seç. Elə bizə yaxın özü. Yaşıl ya. Yaşıl. Yaşıl. Beləliklə görək o yaşıl zərfin içində. Elə bip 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 bip. Bip bip. İndi mahnını özü. Mahnını belə oxuyacaqsınız. Aydındır. Mən mahnını göstərsəm. Mən hansı mahnını göstərsəm. Bəli. Buyurun. Diqqət. 90 saniyə vaxtınız var. Elə isə hər tapılan mahnı bir iki xaldı deyir rejissorumuz. İki xal. Olsun. Olsun. Hazırıq mı? Bəli. Elə isə bip bip yaddan çıxmasın. Bip bip deyəcəksiniz. Və başladıq. Bip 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 bip. Milyon milyon milyon. Gel! Yaxşı on yıllar xanımlara çətin olacaq. Bip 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 bip. Anacan. Gel gel Kamil gel. Kamil gel. Bip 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 bip. Çəkilmə, çəkilmə, çəkilmə. Ay, tədə gülməlidir bu. Bi, bi, bi. Bi, bi, bi. Bəbəyim, bəbəyim. Gəl, bəbəyim. Bi, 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 bi. Bi, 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 bi. Uçmaq acı. Uçmaq acı. Ay, sağ ol. Aha, vaxtımız azalır. Bi, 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 bi. Gülə batır, gülə batır. Get get Kamil. Gel Vagif gel. Ve nihayet. Kuşlar kuşlar. Kendiniz ve bravo komandaya alkışlar hoş edinik. Como lo tiene. Hago música, canta, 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 música, can
Bəli, onlara yaxşı ifadə düşdü. Bip bip çox rahat idi boynumuza alaq. İndi xanımlara nə düşəcək? Xırxır, zırzır, bilmirəm. Hazırsınızmı? Əsas mahnıları bilmək. Bəli, əsas mahnıları bilməkdir, amma yenə də burada son zərf qalıb. Onu açaq və görək sizin bəxtinizə bura nə çıxır. Dırdır. Dırdır. Yəni sizə yaxın olan bir şeydir. Siz sevirsiniz dırdırı. Buyurun, rahat oynayacaqsınız. İndi isə oyunda art komandası buyursun dırdır mənim. Birinci dırdırdan başlayırıq. Diqqətli olun, hər tapılan mahnı 2 xaldır. 90 saniyə vaxt getdi. Biz mehriban ailəyik. Gəl, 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 əladım. Qara göz bu. Gəl, gəl, Nigar aha. Rado istirahat edir. Bilmirəm oxudum. Mən də bilmədim bunu. Dır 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 dır. Ay. Bilmədim dır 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 neyin var? Bir de dır dırla. Daha iyi bir yok olsun. Yaxşı. Pas. Vay Allah niye? Ben böyle mallar bilmirsən. Dəyişim də burada. Bəlkə səni dəyişək. Dır, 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 dır. Nə, nə, ay Allah. Üzür. Yox, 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 yox. Bunda yox, tam siyahıda heç nə qalmayıb. Dır, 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 dır. Mir Yusif Təyyarə. Təyyarə, gəl, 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 gəl. İndi yazdım hamı. Dır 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 dır. Yaxşı mahnıdır. Eyv, eyv, yox, biraz oxu pəki bildik. Dəyək, bak, bak, bak. Dır, dır, dır. Dır, dır, lan. Çox asandı. Rəyim patladı. Vah, tamamdır, təşəkkürlər. Ay. Görəsən məndən neçə dənədir bir yer. Biri göydədir, biri xoşbəxt və biri dərddədir. Biri itkin və biri dərddədir, de görünmə. Bəli, indi razılaşaq ki, indi xanımların mahnıları sizinkindən çox qəliz idi, həqiqətən də. Bax, bu o şimdi dır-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 
dır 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 okumadı. Onu okudu. Qaragiləni okudu. Qaragiləni sən oxun Ağgilə kimi okudu. Bunu bilmədi. Baxın o nə idi? Bu. Yarı səndə. Ağdaş, yarı səndə. Dır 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 bəli. Dır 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 bəli, orası da var. Saxlayın evde başlıyor da bak gözü dır Sekiz hal. Durdu. Min bərəkət. Bəli. Yəni növbəti turda da belə oynasaq, duraq çıxaq gedək evə. Növbəti turu isə Kamilin ifasından sonra başlayacaq. Buyursun Kamil. Bəncəniz.
çok sağ olun. Teşekkürler. Sevgi ürək istər, bala ürək varsa sevməyi bacarmaq lazım. Təbii ki, həyatda ən asan iş sevməkdir. Sevilmək isə çox çətin bir məsələdir. Bəli. Hamı sevə bilir, amma hamı sevilmir. Yazıqlar olsun. Təşəkkürlər, çox sağ ol, çox sağ ol, təşəkkürlər, çox sağ ol, minnətdarıq. Bəli, əziz və dəyərli dostlarımız, indi isə çox maraqlı bir yarışmamız var. Artıq bu yarışma var, sizin məlumatınız da var. Dəfələrlə bu yarışma olub. Deməli, komandanın bir üzvü qulağına bu gördüyünüzü taxacaq və qulaqlığı taxacaq və digər iştirakçılara mən sözləri göstərəcəyəm. Həmin insanlar, həmin sözü, hər kəsə göstərilən bir sözü İki dəfə səsləndirəcək. Məsələn, tutaq ki, Fərid oturub qulağında qulaqlıqla mənə sözü göstəriblər. Mən deyirəm ki, məsələn, tutaq ki, lən-kə-ram. Başa düşmədi, eşitmədi. Bir də deyirəm, lən-kə-ram. Yəni, ağzımın... Bəli, deyilişi ilə tutmalısan ki, hansı sözdür? Hər tapılan söz bir xaldır. Hər tapılan söz bir xaldır. Yəni, artikulasiya işləməlidir. Çox bağırmırıq, çox çığırmırıq. Bir sözü iki dəfə deyəcəyik. Tapan insan gedir, obisi gəlir, söhbəti yoxdur. O, qulaqlıqla oturan insan sona qədər oturur. 90 saniyə. Aydındır, indi siz seçin ki, sizdən kim həmən... Mən tapa bilərəm. Tapa bilənsən. Sizdə kim tapa bilərik, kim hiss edir? Sən rahat arxansan, nasıl tapasan? Görərik indi. Görərik, görərik. Beləliklə, beləliklə, dəyəli dostlarımız, o, gətirin onu. Mən bu məsuliyyətli işi boynuma götürdüm. Onu, bəli, indi onu qulağıma taxacaqsaq, mən də bunu məsuliyyətli işi boynuma götürürəm. İndi onu siz başa salacaqsınız. Biz səbursun. Bəli, onlar başa salacaqlar. Taxdıq onları, xacları. Saçım çox yaxşıdır. Eybiyə boş ver, hamımız evdən gəlirik. Baxın bir dənə sənə. Yaraşır, yaxşıdır. Amma yaraşdı. Hər iki nəfər aranızda məsafə saxlamaqla dayanın burada, gəlin. 90 saniyə vaxt. Hər söz bir xaldır. Diqqətli oluruq. Hərəkətlə də göstər. Elə isə sözlə, hərəkət yoxdur. Beləliklə, vaxt getdi. Yox, səslə çıxara bilərik. Bazar günü. Təşəkkürlər yoxdur. Səslə çıxara bilərəm mən. Bəli, səslə demək lazımdır. Qulaqla deyirəm də, ay da mən deyirəm şey. Kəllə paça. Düzdür, kəllə paça düzdür. Yavaş, yavaş dinən. İsti ot. İsti ot. İsti ot, düzdür. Süpür. Məmləkət. Aya, sağ ol, Fərid. Nabələt. Nabələt. Stop. Deyə bilmərik. Balaban, bilmədim. Tələsmə. Mizr... Kitab! Qırmızı. Stop! Demək olmaz. Demək olmaz. İki dəfə deyirik. Tam demək lazım. Biraz ağzını möhkəm aç. Kravat. Nə? Kvadrat. Vaqzal. Kvadrat. Yox. Çox təəssüf. Kvadrat nə idi? Fikir növə yatmaq. Allah! Nar, şərab. Nar, şərab! Düzdür. Yaxşıdır, narat onu. Hörümçək. Ordu... Hörümçək. Təşəkkür. Aha, davam edirik. Başqa sözlərimiz var. Bazar günü... Vaxt tamamdır. Bravo, bizdi. Bazar günü deyil. Come on, let's ride to the Nico Solar on the go. Now the boy said they want some gin and juice, but I really don't want it. Yaxşıdır Fərid. Neçə söz Fəriddə? Yaxşıdır. 4 söz. Yaxşıdır. Pis deyil. Pis neçə? 4 xalı qazandırmışsan. Dəyərli sponsorumuz, bizim tarlaya dərin təşəkkürlərimizi bildirmək istəyirəm və bizim dostlarımız sayılan bizim tarlanın komfortlarından danışmaq istəyirəm, xüsusən də nar şirələrindən. Bilirsiniz ki, yaz aylarında bədəndə immun sistemi zəifləyir və vitamin azalır.
Eyni zamanda da qanda da zərərli maddələr çoxalmağa başlayır. Əgər bu maddələrdən qanınızı təmizləmək istəyirsinizsə, qatqısız olan vitaminli, ləzzətli, saf meyvələrdən hazırlanmış bizim tarlanın kompotlarından için, xüsusən də nar şirələrini məsləhət görürəm. İçin ki, iki ləzzəti bir yerdə hiss edəsiniz. Dəyərli sponsorumuz Karaca'ya dərin təşəkkürlərimizi bildiririk. Çex istisnalı xrustalları 50% indirimlə 6 manat 40 qəpikdən başlayan qiymətlərlə əldə edə bilərsiniz. Və üstəlik, hər 100 manat alış-verişdə uduşu lotereya oyunlarında iştirak edib, bir-birindən dəyərli hədiyələri qazanın. Və ən vacibi, evdən çıxmadan onlayn sifarişlə Facebook və Instagram üzərindən siz Karaca'dan istədiyiniz məhsulu evinizə gətirə bilərsiniz. Karaca, paylaşacağımız çox şey var. Karaca'nın və bizim tarlanın sponsorluğu ilə Axşamın oyunu reklamlardan sonra devam edəcək. Karaca'nın və bizim tarlanın sponsorluğu ilə Axşamın oyunu reklamlardan sonra devam edir. Alqışlar xahiş edirik. Və indi isə yarışmada xanımlardır. Və Rada başa düşən obrazında olacaq. Hər iki nəfər xanımsa başa salan. İndiyə qədər kimisə belə başa salan vaxt olub, kimisə başa salmışsan qabağa qoyub, belə başa salmışsan, söhbət eləmişsən. Olub, olub. Çox olub. Olub, başa düşən də olub. Başa düşməyənləri vurmursan yəqin ki, vurmamışsan, yox. Səndə olmuyub ki, kimisə başa salasan. Olmuyub. Heç vaxt olmuyub. Yəni, həmən baş... Sənin qab... Bu başa salmıyor buranlardandır. Yox, bu yerə üzü... Ya, şükürlər olsun, şükürlər olsun. Səndə necə olub? Eşitmirsən məni, başa düşün bir... Hazırıq. Hazır. Eyni 90 saniyə vaxtınız var. Yaxın gəlməyin. Yaxın gəlməyin mənə. Orta bəli. Diqqət, hazırıq. Mən başlayıram. Siz başlayırsınız, bəli. Elə isə vaxt getdi. Ay Allah. Cəfər Namik Kamal. Cəfər Namik Kamal. Super. Fantamaz. Fantamaz. Sağ ol Rada. Bu belə başa düşəndir bəs. Qarabaşaq. Qarabaşaq. Qara, başaq, düzdür. İnformasiya. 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 İnformasiya, sağ ol, Rada. Mr. Bin. Birə bir. Mr. Bin. Bilmədi, iki dəfə dedik. Göstərmirik, göstərmirik. Ucaq, ucaq. Göstərmirik, qətiyyən göstərmirik. Göstərmirik. Sorğu, su, al. Sorğu, su, al. Çoxlu su al. Yaxşı idi. Biraz göstərmirik. Düşənbə. Düşənbə. Düşbələ. Düşənbə. Bəli, wow. Bəxtəvər. Bəxtəvər. Stop. Kəra. Kərakəndə, bəli. Kərakəndə. Kərakəndə. Bu, bunu bilər. Badam bura. Badam bura. Ay Allah, yeməklə yaxşıdır. Söz qalmadı. Qaldı. Bu oldu axı? Olmazsa, tapmayıb. Mr. Bin. Mr. Bin. Bilməyəcək onu. Bilməyəcək. Tanımır, heç kim tanımır onu. Sorğu. Su al. Sorğu su al. Ay al. Vaxt tamamdır. Rada. Neçə söz tapdı Rada? Başlayalım. 8 söz. 8 sürprizdir. Yani bu hardandır bu kabiliyet? Yani bu sözün ikinci hecasını dememiş bilirdi. Bilir, öyle bir eşidir. Görsen, sen de deysen bilirim. Bu da bir istedat, fitri istedat. Biz ağız okumağa böyle bacarırız. Bacarırız. Yok, yaxşıdır. Ya, başa düşen kızsa, ben niye indiye kadar bir halal suda... Neyse. Beləliyle, beləliyle alqışlar hanımlara. Səni başa düşməyiblər, hə, qəşən sözlidir. Xoşum gəldi. Niyə indiyə qədər olmuyub, deyil, məni başa düşən olmuyub. Bəli. Alqışlar səslənsin, özümüz alqışlayırıq. Super. Və həqiqətən də xanımlar bu oyunda böyük bir oyun göstərdilər.
və 8 xalı komandaya yazdınız. Sizdə isə 4 xal oldu. İndi isə ruhdan düşmürük. Növbəti turumuz baş tutacaq. Növbəti turda nə olacağını hal-hazırda heç mən özüm də bilmirəm. Bunu ancaq Lalə bilir. Lalə. Bastalama damarının damarının kanalda qaralda qanının qırma damadını bastalama damarının Beləliklə, dəyərli dostlarımız, bizim növbəti yarışmamız bu, təbii ki, düymələri basmaqla olacaq. O da necə olacaq? Əslində, onu bu şəkildə eləyəcəyik ki, əvvəl bu yarışmada komanda bərabər bir şəkildə oturaraq hər kəs uzanıb düyməni basırdı. Amma indi isə yeni qaydalarımıza görə biz tək-tək oynayacaq və mahnıları adət etdiyimiz tərzdə deyil, tezləşdirilmiş tərzdə səsləndirəcəklər. Bilən insan həmən düyməni basır. 3 saniyə ərzində, yəni 3 saniyə bitənə qədər deməlidir ki, bu hansı mahnıdır. Doğrudursa, komandasına bir xalı qazandırır. Əgər dediyi doğru olmasa, qarşı tərəfin demək hüququ var. Hazırsınızmı? Elə isə ilk mahnımız, diqqətli oluruq, mahnı səslənsin. Allah köməyiniz olsun hər kəsə. Ebiyo, sənə yaraşdı donmaq, amma vaqiyyə heç yaraşdırmaq. Yox, bu surətli şey ola. Surətli ola. Ola, kas edilişəm. Ver mahnını görək nə mahnısı idi. Beləliklə, diqqətli oluruq. Mən xahiş edirəm, siz keçin bura. Siz keçin bura, çünki komandaya yaxın olanda yaxındakı göz qaş eləyib nəsə deyə bilər. Bilsə də. Hazırsınız? İkinci mahnı. Buyur, Fərid. Gedək başqa şəhərə. Gedək başqa şəhərə. Hə, belə bir şeydir. Belə bir şeydir? Gedək başqa şəhərədir. Bir dəqiqə. Bak, bilirsənmi, Rada? Belə üzündən görəm ki, bilmirsən. Yox, bilə verilməliyik. Bilmirsən. Rada bilmir. Mahnını kim oxuyub? Mənzurə xanım. Səhvdir. Verin mahnını görək. Təşəkkürlər. Çox sağ olun. Ayanı tanıdır, amma mahnısını bilmədik. Ayanı bilmədik, heç bilmədik. Təşəkkürlər. Davam edirik. Buyurun. Görürsünüz, sizdən asılıdır. Gəlin bura, xayət edin. Başla da bunu. Başla da bunu. Başlayın da bunu. Kapitanlar başlamayanda deyilmişdə bərəkət olun. Oydu şey. Diqqət. Mahnı. Demək olmazdı, stop. Var mı cavab? Yox. Fərid göstərdi almalarınla. Fərid belə göstərdi. Amma əyləşdik. Sən görəməzsiniz. Beləliklə qayda pozuntusuna görə bir xal verildi art komandasına. Davam edirik, gəlin. Vaqif, gəlin. Siz buraxalım. Nətər 2 dəqiqə göstərdi. Beləliklə, növbəti mahnı. Bu özü bir insin mahnıdır deyəsə. Bu nə surət idi Azər? Bir də bir xalis. Raket surəti ilə buraxmaq. Axıra yaladı. Də, stop! Sakit! Kim bilir, nə bilim, belə bir söz var. Qəlb sevmək mi, kim bilir? Belə bir mahnıdır. Odur mu? Bəli, odur. Kim bilir, elə bir mahnı. Yox, o mahnı mı? Nəsə, o musiqini oxudum da. Mən bildim hansıdır. Deyil, deyil, mahnı. O deyil, ver mahnını görək. Ver mahnını. Günay İbrahim. Kim bilir, başqasını seçəcək.
bilir? Musiqini oxudum. Bildim. Adı. Kim bilir deyil, kim diki. Ona göre de kabul edə bilmərik. Bir şal da olsa verir. Yok yok. Musiqini tapar. Beləliklə devam edirik. Buyurun gəlin. Fərid gəl. Mahnı verək. Mən birinci mən tapım. Bəli Fərid xanım. Buyur Fərid. Bir, iki, mahnının adını deməliyəm. Üç, oxuyan adı. Var mı mahnı? Bir, iki, mən deyim. Mən deyim, üç, stop. Çingiz Əhməd olan mahnısıdır. Çingiz Mustafayev, Çingiz Mustafayev. Çingiz Mustafayev. Nə Fərid 3 saniyə vaxtında bunu dedi, nə də Rada 3 saniyə vaxtında bunu demədi. Ona görə də mahnıya qulaq asırıq. Mənəm o gəzmə gəzər, mənəm o dəfti gəzər, mənəm o məcnunluğu gələrdə gəndi gəzər, mənəm o gəzmə gəzər. Təşəkkürlər, əyləşirik. Mahnını tapmamışıq, bizə verilən vaxta tapmalıyıq mahnını. Elə isə davam edirik. Buyurun, diqqətlə qulaq asırıq növbəti mahnı. Buyur. Elçin Cəfərov göstər, get. Ver. Gel günlük bitsin sensizlik, bir günlük mənə versinlik, ya göstər gelinlik. Pis dayan, pis görsənmirdin belə dayan, bana qəşən belə, narahat olmaz, olsun ki tapmamışsan. Yəmişim bəli. Yox, problem deyil, tapmamışsan vecivə alma, amma belə qəşən görsənmirdin. Mən bayaq tapardım, ey. Yaxşı görsənirsən, narahat olma. Və növbəti mahnı, getdik. Qəşən zərafat idi, çox sağ olun. Tapmadıq, buyur, ver mahnını. Növbədə kimdir? Gəlin görək. Növbəti mahnı. Stop! Həyat gözəl, narayın... Gözəl. Odur mu? Ver mahnını. Gəl, kimin növbədə? Şamil, gör nə inirsən. Verdik mahnını. Buyur, Kamil. Bir, iki, üç. Demədin cavabı. Nigar, var mı cavab? O məni sevəcək. Nəsə belə bir sözdə var idi, yəsələ. Bir çox mahnı sevəcək kəlmə. Heç biri bilmir. Gəlin, oturun. Mahnı oxuyan adını deyin, heç olmasa. Bilmədik. Ver mahnını. Şey, Ramal, Ramal, Ramal. Ramal. Gecdi artıq. Başlamamışdan demişdim ona. Haydi, Ramal. Sonuncu mahnımızdır. Sonuncu şansımızdır. Diqqətli olun. Elə isə diqqət. Buyurun. Buyur. Vaqif. Vaqif birinciydi. Yanmadı. Vaqif. Cavabı yoxsa buyur. Uçdum. Uçdum. Təşəkkürlər. Bəli, beləliklə... Üç qalmış. Müzik komandası neçə mahnı tapdı? Bir. Bir mahnı müzik komandası. Bəli, iki mahnı tapmışsınız. Bir də qaydaları pozuna görə aldığınız xaldı. Ona görə də üç xal qazanmışsınız. Alqışlar bu turda 3-1 hesabı ilə art komandası qalib gəldi. Fərdin ifasından sonra nə baş verəcək? Bilmək istəyirsinizsə, bizə bəyin. Thank you.
Şair dostum götür yaz talimden, kısmetimden. Yandı Kerem, yandı saz, alovlanıp hesretimden. Şair dostum götür yaz talimden, kısmetimden. Yandı Kerem, yandı saz, alovlanıp hesretimden. Benim için olmayan arzudur. Unutulmaz rüyalı ilk eşkim, benim tam özge bir dünyadır. Aslanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Unutulmaz rüyalı ilk eşkim, benim tam özge bir dünyadır. Dünyadır. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri sevmeyecek. Yarım gidip gelmeyecek, bilirim ki dönmeyecek. Ama onu benim kimi başka biri. Setir setir mecnunlardan söz düşende meni de bir misal getir. Şair dostum götür yaz hayatımı setir setir. Mecnunlardan söz düşende meni de bir misal getir. Dastanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Benim tam özge bir dünyadır. Aslanlara mevzudur ilk eşkim, benim için olmayan arzudur. Umudulmaz rüyadır ilk eşkim, benim tam özge bir dünyadır. Dünyadır. Gözleyirem yollarını, gel açırım kollarımı. Bu eşkimiz bitmeyecek, gel yok ele hicranımı. Gözleyirem yollarını, gel açıram kollarımı. Bu eşkimiz bitmeyecek, gel yok ele hicranımı. Bizim çox maraqlı bir oyunumuz başlayacaq, amma oyunumuzu başlamazdan öncə həmişə olduğu kimi gigiyenik qaydalara riayət edərək biz masanı təmizləyək. Əlcəklə tapmaq biraz çətin olacaq, amma məcburuq. Bəli, eyb yox. Əsas can sağlığıdır. Qalan bütün problemlər öz-özlüyündə həll olunur. Doğrudur. Dırdır əyalay deyə bayaq. Beləliklə, dəyəli dostlarımız. Burada yenə də bərabər hər komandadan bir nəfər olacaq.
Buradan söz çıxacaq. O sözü pantomim deyil, sözlə əvəz edərək komandaya tapmağa kömək edirik. Sinonim və antonim sözlərdən istifadə edirik. Sözü çıxartdıqdan sonra oxuduq, ataq onu yerə ki, əlimizdə qalmasın. Və sözü başa saldıq. Orada yazıb tutaq ki, alma, sən onu başa salmaq üçün deyirsən, qızı gözdən salma. O da bilir ki, orada yazılıb alma, məsəl üçün. Aha. Yəni, orada yazılan sözün özünü demirik. Oxuduğumuz sözün özünü işlətmirik və onun kökündən olan sözü işlətmirik. Başqa sözlə o sözü tapmağa kömək edirik. Bir söz deyə bilərik də, onun antonimi. Bir sözdür, bəli, bir sözdür. Yəni... Yox, nə qədər sən sözdür nə? Yəni, əlavə sözlər deyə bilərsən, məsələn, ona uyğun tapmaq üçün əlindən gəlir edirsən. Amma orada yazılan bir söz. Tapdı, düzdür deyib, qabı özündən itəliyirəm qarşı tərəfin oyuncusuna. O da eyni şeyi edir. Tapdılarsa, düzdür kəlməsini deyib, itəliyir qabı özündən oyuncusuna. Əsas məsələ sözü tapmaq deyil. Əsas məsələ odur ki, bu qab mənim yanımda olduğu zaman partlamasın. Bəxtdir də əsas məsələ. Hazırıq mı? Hazırıq. Gəlin, Nigar. Gəl Kamil qardaş. Sən bura Nigar. Kamil də bura. Başlayacaq xanım. Bəli. Hazırıq. Elə isə... Başladıq. Sözü çıxardırıq, o sözün özünü oxuyub atırıq yerə, ataq yerə, sözü ataq yerə. Deməli, bizdə nə olmalıdır ki, səhnəyə çıxırıq, tamaşa oynayırıq, nə olmalıdır aktorlarda, müğənilərdə? İstedad. İstedad, ötürdük. Təkcə istedad yox, adamın da olsa olar, nəysə. Hamımız da telefonda var, gündəlik də istifadə edirik. SMS, WhatsApp, şəkil, Bluetooth. Nömrə kontor. Proqramdır da, proqramdır. Yox, proqramdır, istifadə edirik hər gün ondan. WhatsApp, Instagram. WhatsApp, Facebook. WhatsApp. Instagram, Instagram. Instagram! Düzdür, kəlməsin deyil. Bilsinlər. Düzdür. Dəniz var, bir də daha böyük. Nədir? Okean. Düzdür, digər, digər, yavaş, hət. Düzdür, kəlməsin deyil. Ha, düzdür. Fəyəli. Əbəl elə. Evdə... Ana, ata, qardaş, bacı. Ailə. Düzdür. Danış oğlum, danış bu. Qonaq otağı, bir də ki, yemək harada pişirilir? Mətbəxdə. Qonaq otağı. Təşəkkürlər, bravo! This world wide to infinity, you know the roof on fire. We go boogie, hoogie, hoogie, jiggle, wiggle and dance, like a roof on fire. We go drink, drink and pop. Aralı izah idi. Yataq otağı və yeməyi harada pişirirlər, mətbəx. Yəni, bu iş həyatda ən iki maraqlı işi varsa, biri yatmaqdır, biri də yemək. Düzdür, lütfədir. Beləliklə, üç xalı qazandınız, təbrik edirəm. Növbəti cütlük sizsiniz. Fərid və Rada gələcək. Buyursunlar, Rada bura, Fərid bura. Hazırsınız mı? Elə isə buyurun, vaxt getdi. Kağızı yerə atırıq, hani başa salıq. Hələ vaxtım var ətə. Ən böyük rəssamlarımızdandır. Səttad Məhmuzadır. Yox, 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 sağdır. Pas deyə bilərəm, çətin olacaq. Yox, yox, demə. Bəki tapdılar. Əsərlərindən nəsə bilirsən? Nəysə, pas. Yox, yox, pas. Pas! Yox, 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 sən davam edirsən, pas. Mən davam edirsən, bəli. Tez-tez, fərd-tez, fərd-tez. Rəssam şəkili nə ilə çəkir? Fırça. Fırça. Onu nəyə batırır? Kras, rəngə, krasliyə. Onu el... Boya. Düz. Boya. Boya. Bəl. Boyayım da. Yazıcı nə yazır? Ona nə deyilir? Roman, payama, kitab. Hamısı birlikdə nədir? Əsər. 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 Düz. Yəni, bu da oynayır, ha, rədə. Ancaq ona başlasın, qalıb qız burada. Bu əsər dünyada çox məşhurdur. Mona Lisa. Düz. Davay, davay. Bir. Bizim məşhur rəssamımız dünyasını dəyişir. Çox məşhurdur. Arıq, yaşlı bir kişi olub. Onu səfil də adı. Ay, sağ ol. Demə, demə, demə. Mən bilirəm. Sata bilərəm. Demə. Kim sağ ol? Yox, demədi. Neçə saniyə vaxt verirsiniz? Yox, partiyonu qədər. Bizim də başqa. Pasta. Pasta milyon düz idi. Pasta. Yox, səhv demişdi. Rəssam nə ilə çəkir? Fırça. Fərtəz elə, fərtəz elə. Əsas sözü tapmaq deyil, əsas qabın partlamasıdır. Fərtəz. Şəkili çəkir rəssam, onu nəyə qoyur? Portret, portret. Yox, çərçivə. Çərçivə. Hədə, hədə! Haa!
Beləliklə indi isə son şansınızdır hər iki komanda. 3 halıya verəcəyik ya da 3 halı alacaq. Sizdən başlayacaq. Çox sağ olun. Buyurun. Elin bir kitap. Aktörde nə olur? İstəvər. Bonido. Hazırdır, Vagif. Üzlə delə. Düzdür kəlməsini işlədin. Bonido xustudur. Yaşar Nuri. Böyük aktörümüz, xalq artisti. Gözəl rolları var. Yazdan oxumurum. Yazdan niye okuyorsan? At yere, at yere devam edin. Pas. Yaşdan, yazdan okumurum. Hə, sen başka sözlerini onu tapmağa tələb kömürüm. Danışırım. Söz ne? Söz ne? Oynamaq, oxumaq. İstedad. İstedad. Yox, o birisi. Disko. Kağızı yer atar. Gəlimizdə görsən. Oynamaq, oxumaq. Bir rol göstərmək. Talan. İstedad. Nə? Oynamaq, oxumaq, rol göstərmək, səhnə. Nədir? İfaçısı nədir? İfaç. Aktyor, aktrisa. Bəli, aktyor. Aktyor, oxumaq yoxdur. Oxuyan adam. Hamısı var da aktyorluq, oxumaqda da aktyorluq var. Canım. Rol oynayır. Başqa cür. Musiqi. Bu nə? Aha, qızlar dəqiq oynayır. Bana biraz gəl izləşdirmə. Hə, həyəcan. Şimdi Vagif hiç bana şara tələsmir. Mesela ta ki Vagif ne harasa gelirsen, gelirik ya. Vagif biraz tez gel, gel. Vagif, he gelirim daha sen. Ben öz tempinde olan adam. Bel, alkışlar xayiş edirik. Hiç tempini pozmur Vagif. Ya udacaq, ya udacaq. Bu el öz tempimde ya udum, ya da uduzum. Beləliklə, üç halı verdik hanımlara. Ama belə bir şey de var da Vagif'de çok vaxt hanımlara bir centilmenlik. Halı xoşlar olsun. Addımlar da var, yeri gəlmişkən. İndi isə elə ümumi halları da Vagifin ifasından sonra biləcək. Dertlerimi sana danışsam, neylersen bana gören neylersen. Yüreğimi sana açsam, dertlerimi sana danışsam, neylersen bana gören neylersen. Yarama melhem istesem, senden imdat dilesem, neylersen bana gören neylersen. Yanama melhem istesem, senden imdat dilesem, neylersen bana gören neylersen. Sensiz ölerem desem, sana seninem desem, seni severim desem, neylersen. Senden imdat dilesem, neylersen bana gören neylersen. Yarama merhem istesem, senden imdat dilesem, neylersen bana gören neylersen. Kesip ağlasam, kapını döyüp yalvarsam, neylersen bana gören neylersen.
Ağzını kesip ağlasam, kapını döyüp yalvarsam, neylersem bana gören neylersem. Yarama merhem istesen, senden imdat dilesen, neylersem bana gören neylersem. Yarama merhem istesen, senden imdat dilesen, neylersem bana gören neylersem. Sensiz ölürüm desem, sana seninim desem, seni sevirim desem, neylersem bana gören neylersem. Sensiz ölürüm desem, sana seninim desem, seni sevirim desem, neylersem. Senden imdat dilesem, neylersem bana gören neylersem. Yarama merhem istesem, senden imdat dilesem, neylersem bana gören neylersem. Neylersem bana gören neylersem. Bravo. Teşekkürler, teşekkürler. Teşekkürler. Ben deysem, biz biləcəyik ki, xanımlar daha çox xal toplayıb, yoxsa kişilər. Müzik komandasının bu yarış boyunca ümumi topladığı xalı söyləyirəm. 34 xal. Yaxşı. Art komandası. 30 4 tam onda 9 neçə? 36 Belə bu gün xanımlarımız qalib gəldilər. Ürəkdən təbrik edirik. Sona çatı dəyərli dostlarımız, evdə qalın, bizi izləyin və bizim də evdə qalmamağımıza səbəb təbii ki, sizin üçün hazırladığımız verilişlərdir. Təbii ki, biz də verilişi hazırlayarkən bütün yeni qaydalara riayət edərək bunu həyata keçiririk. Allah bizləri qorusun, hələlik.